Cəlil Babayev. Mən təbəqqi edirəm. Xahiş eləyirəm, insanlara bu qədər əziyyət vermə. Allahın bəlaсына gələcəksən. Bunu Kanal 10-da müsahibəsində tanınmış ictimai xadim, tibb elmləri namizədi Rəşid Mahmudov deyib. Ola, istəyir ki, bəcə məmurlar özlərinə çıxanlar istəyir ki, bəziləri ermənipəras, erməni, erməni başçı adamlar çoxdur burada, rus başçı adamlar çoxdur burada. Onlar istəyir ki, oğul, burada bir çaxtnaşma olsun. Mən bütün bu çaxnaşmaların əleyhinəyəm oğul. Açıq deyirəm sizə. Biz düzgün yoldan. Sən bunu yiməsənmi? Cavab verməsən türmə. Mən hətta istərdim eşdirmə də salmasınlar. Onların varını dövlətin əlindən alsın, hamısını oğul. Əlindən alandan sonra Rəşid müəllimə verdiyi qədər pul versin, ondan sonra Rəşid müəllim tanıyacaq, salam verəcək mə. Yoxsa verməyəcəm mən salam. İstəyirəm o dediyiniz Erməni yani başlar, Rus başlar, dövlət qurumlarında, parlamentdə var. Bəli, bəli, o uğurlar. Mən səs verəcəm. Nəyəinki də KKB-də də var. Polisdə də var. Əm obrisi qurumlarda e da var. Dövlət başlıqlarında da var. Bu Sahil Babayevinin nənəsi Erməndidə, bərbərdədə göstərdilər axı. Ah, sizi, sizi kim e televiziyada adamları gedir çəkib göstər ki, onun nənəsi budur, adı, familiyası ilə göstərdilər. Sahil Babayev mən təbəqqi edirəm. Xahiş edirəm insanlara bu qədər əziyyət vermə. Allahın belasıla gələcəksən. O Səlim idi, Səlimov idi kim idi? Səlimmişdi. Səlim Müslümovdan artıq döysən, sən də orada türmədə yetalacaqsan ağ. Mən sənə açıq deyirəm burdan. Sən qanunu işlədirən, düzgün işlədirən, yetirənə yox yazırsınız, göndərirsiniz. Güya zaddlandı. Göndərir, buna düşmür yalan. İmtina yazırlar hərsinə. Ayıbdır. Ayıbdır. Bunun belasını çəkəcəksənsə biz bunu dövlət verə bilməsə də Allah sənə cəzasını çəkdirəcək. Həqiqət söyləyirəm mən.